Sabahınız xeyir olsun, səhər çağının əziz izləyiciləri. Efirimizə Nitq Mədəniyyəti rubrikası ilə davam edirik. Bugün çox maraqlı bir mövzumuz var. Motivasiya edici nitq və pozitiv ünsiyyətdən danışacaq. Studiyamızın qonağı filologiya üzrə fəlsəfə doktoru dosent Nərgiz İsmayılovadır. Xoş gəlmişsiniz Nərgiz xanım. Xoş gördük. Nərgiz xanım, insan anadan olandan ta ki ömrünün sonuna qədər danışır, oxuyur, dinləyir, ünsiyyət yaradır, münasibət qurmağa çalışır. Əbəs yerə demirlər ki, gözəl düşünmək üçün müdrik insanları dinləmək lazımdır. Xoş əhval ruhiyyə üçün də pozitiv insanları dinləmək lazımdır. Bəli, çox doğru vurğulayıblar. Bugün cəmiyyətimizdə kifayət qədər böyük problemlər var. Bu problemləri isə biz ancaq pozitiv olmaqla həll edə bilərik. Pozitiv olmaqla bu problemlərin ötəsindən gələ bilərik. Pozitiv əhval-ruhiyyəni biz hər şeyə şamil eləməliyik ki, nitqimiz də buna daxildir. Belə bir söz var, müdrik kimi düşün, ancaq insanların anlayacağı dildən danış. Onu daha gözəl, motivə edici, pozitiv vəziyyətə gətirmək qarşıdakı insanı insanla münasibətləri və həm düzəldir, həm də ki, bir növü səni gözəl insan, gözəl şəxsiyyət kimi cəmiyyətə təqdim edir. Enerjimizi daha çox artırır, işə həvəsimizi, əhval-ruhiyyəmizi yüksək tuturuq. Eyni zamanda, yəni bizim əhval-ruhiyyəmizi, qarşıdakı insana yəni pozitiv bir enerji veririk. O insanın günə biri var ki, negativ bir sözünə, negativ bir baxışına, enerji ilə başlayasan, bir də var ki, çox gözəl bir söz eşidəsən, çox gözəl bir hadisəyə, gözəl bir münasibət sərgiləyən insan görəsən və yaxud da ki, cəmiyyətdə qarşılaşdığımız, yaxud da ki, başqa birinin qarşılaşdığı problemlər qarşısında daha gözəl, daha düzgün, daha səlis, daha motivasiya edici fikirlər yürüdən insanı dinləyəsən. Bu vacib deyil ki, özünüz olasınız. Bəzən biz demək olar ki, həyatımızda baş verən hər hansı bir hadisə qarşısında tutumumuzu başqa bir insanın davranışlarına baxaraq da həyata şamil eləyə bilirik, həyata keçirə bilirik. Yəni, bəzən məsələn, radioda eşitdiyimiz bir gözəl musiqi, şən musiqi və yaxud da ki, xoş bir xəbər bizim bütün emosional ruh halımızı dəyişir. Yəni, bizi həyata, yaşamağa adaptasiya eləyir bir növü. Oxuduğumuz maraqlı bir hadisə bizi depresiyadan xilas eləyir. Yaxud da ki, bəzən elə olur ki, hər hansı bir cəmiyyətdə, hər hansı bir yerə gedirsən, inanmadığın bir insandan bir kəlmə eşidirsən. Və o kəlmə səni həyata motivasiya edir. Yəni, həyatdakı bir addımında sənə güc verir. Yəni, bu baxımdan motivasiya edicinin son dərəcə önəmlidir. Yəni, bunu biz öz ailəmizdən başlamalıyıq. Öz ailəmizdən, öz övladlarımızdan, yəni onlara birinci bu gücü verməliyik, bu motivə edici davranışları, motivasiya edici fikirləri öz ailəmizə şamil eləməliyik. Övladlarımıza ki, o da ətrafına bunu yaysın. Yəni, bu motivasiya bir növü enerjidir. Paylaşılan enerjidir. Bəli, paylaşılan bir enerjidir. Yəni, sən qarşıdakı insanın həyatda tutumluyursun, onu daha güclü etmək üçün, daha onun, məsələn, arzularında, seçimlərində, ideyalarında, məqsədlərində kömək eləmək üçün bir növü o insana sən güc verirsən, enerji verirsən, bəzən öz enerjini bölürsən, ancaq bundan qorxmamaq lazımdır. Bəzən öz pozitivliyini, öz necə deyilər, şən əhval ruhiyyəni qarşındakı insana sən bölürsən, paylayırsan, bu gözəl bir haldır. Sən öz enerji və öz motivasiya gücünü çoxaldırsan, bəzən görürük biz cəmiyyətimizdə elə insanlar var ki, ona deyirik ki, sən çox pozitiv insansan. Məsələn, tutaq ki, mən səni gördüm və bugün şən əhval-ruhiyyə ilə günə başladım. Yaxud da ki, elə olur ki, bəzi insanlar var ki, onlar negativ enerji, məsələn, saçırlar. Sən o insandan mümkün mərtəbə uzaq durmağa çalışırsan. Çünki o insan artıq sənin günə pis başlamağına səbəb olur. Yaxud da ki, bəzən bir necə deyilə, bir şey eləmək istəyirsən, bir arzunu reallaşdırmaq istəyirsən və yaxud da ki, bir kitab yazmaq istəyirsən, bir verilişə başlamaq istəyirsən, bir iş qurmaq istəyirsən, bəli, layihə icra eləmək istəyirsən, o zaman sən artıq düşünürsən ki, yəni əslində qalanda bütün yolunu, proyektini, bəlkə də hər şeyini cızırsan, hazırdır, ancaq sənə bir kəlmə lazım olur, bir söz lazım olur ki, sən onu həyata keçirəsən, sən ona necə deyərlər, o hədəfə doğru daha səlis, daha gözəl addımlarla irəliyəsən. Ona görə onda artıq bizim köməyimizdə bu motivasiya edici nitq, bu səlis nitq, bu pozitiv enerjili insanlar çatır. Nərgiz, bizim düşüncələrimiz nitqimizə çevrilir. Bəli. Və belə bir söz də var ki, insanın başına gələn hər şey onun dilinin ucbatından gəlir. Elə adamlar var ki, onlar insanlarla arasında bir divar hörür. Yəni,
kobudluğuyla, təhqirilə və yaxud sözü düz anlamamağıyla, hər bir sözü kişik xırdalamağıyla. Söz böyük qüdrətə sahib olan bir vasitədir. Yəni sözə dair görün nə qədər böyük əsərlər yaradılıb, nə qədər böyük necə deyirlər hikmətamiz kitablar yazılıbdır. Belə bir söz var, səhv eləmirəmsə Şah İsmail Xətainin sözüdür. Söz var kəsər savaşı, söz var kəsər başı. Yəni biz bəzən elə bir situasiyada elə bir kəlmə işlədərik ki, ümumiyyətlə hər şeyi dekonstruksiya eləyərik, dağdarıq, tökərik. Ancaq elə bir situasiyada elə bir hadisə qarşısında biz elə gözəl bir mövqe, elə motivasiya edici bir tutum sərgiləyərik ki, yaxud da elə gözəl bir cümlə işlədərik ki, biz oradakı bütün mənfi emosiyanı, mənfi abhavanı dağıdıb daha gözəl beyaz bir yəni ışıq o necə deyə auditoriya saça bilərik. O baxımdan nitq və dil son dərəcə önəmli vasitələrdir. Çünki artıq biz onunla bir çox şeyi həyata keçirə bilirik. Məsələn, sözlər qalır kitabda, ancaq onu oxuyub cəmiyyətə yaymaq üçün sən nitqdən, dildən istifadə eləməlisən. Yəni, bu baxımdan artıq, bəli, dilin bir çox terminologiyası var, bir çox başqa xüsusiyyətləri var. Ancaq sən ona öz fikirləri və öz motivasiya ruhuvu qatmırsansa, artıq heç bir enerjini sən auditoriyaya göndərə bilmirsən. Təşəkkür edirəm, Nərgiz. Çox sağ olun. Mən təşəkkür edirəm. Belə gözəl, belə mənalı və məzmunlu, həm də ki, cəmiyyət üçün faydalı veriliş üçün. Təşəkkürlər. Düşüncələrinizi pozitiv tutun. Çünki düşüncələriniz sözlərə çevrilir. Sözlərinizi gözəl seçin. Çünki sözləriniz əməllərə çevrilir. Əməlləriniz vərdişlərə, vərdişləriniz dəyərə çevrilir. Özümüzün və sözümüzün dəyərini bilək ki, qarşımızdakından da o dəyəri ala bilək. Görüşərik.